Salam, tarix müəllimi Ülviyə İsmailova. Əvvəlki dərslərimizdən bildiyimiz kimi, 19-cu əsrin 60-70-ci illərində keçirilən burja islahatları Şimali Azərbaycanda kapitalizmin inkişafına təkan verdi. Çar Rusiyası da öz müstəmləkəsi olan Azərbaycanda kapitalizmin inkişafını nəzərə almağa məcbur idi. Bu dövrdə biz artıq sizinlə neft sənayesində baş vermiş dəyişikliklərlə tanış olmuşuq. Görəsən, 19-cu əsrin ikinci yarısında dağ mədən sənayesi, yüngül və yeyinti sənaye sahələri nəqliyyat və rabitə sahəsində hansı dəyişikliklər baş verdi? Bugünkü mövzumuz 19-cu əsrin ikinci yarısında sənayenin digər sahələri nəqliyyat, rabitə və ticarətdir. Kapitalizmin inkişaf neft sənayesində olduğu kimi sənayenin digər sahələrində də baş verdi. Şimali Azərbaycanda dağ mədən sənayesi, yüngül və yeyinti sənaye sahələri, nəqliyyat, rabitə, bank sistemi inkişaf etdi. Bununla belə 19-cu əsrin sonunda ölkəmiz Rusiya imperiyasının müstəmləkəçi iqtisadi siyasətinin təsiri altında idi. 19-cu əsrin ortalarında kapitalizm münasibətləri metallurgiya sahəsinə də daxil oldu və Gədəbəydə yerli sahibkarlar xırda misəritmə zavodu inşa etdirdilər. Alman kapitalını təmsil edən Siemens qardaşları şirkəti isə bu müəssisəni onlardan satın aldı. Mis çıxarılması və istehsalı əsasən Siemens qardaşları şirkətinin əlində cəmləşmişdi. Bu şirkət Azərbaycanda 2 mis zavodu inşa etdirmişdi. 1865-ci ildə Gədəbəydə inşa edilən misəritmə zavodu Rusiyada ən böyük misəritmə müəssisəsi idi. Siemens qardaşları şirkəti 1883-cü ildə Gədəbəy zavodundan 12 km aralı Qalakənd çayı üzərində daha böyük kapitalist müəssisəsi hesab edilən misəritmə, mislaflaşdırma zavodunun inşasını başa çatdırdı. Zavodda filiz yandırmaq və misəritmək üçün müxtəlif sobalar qoyulmuşdu. Yanacaq kimi neft tullantılarından istifadə olunurdu. Siemens qardaşlarının çəkdirdikləri dar xətli dəmir yolu bu iki zavodu bir-biri ilə və mədənlə bağlayırdı. Dəllər stansiyasından həmin müəssisələrə neft kəməri də çəkilmişdi. Bu dövrdə Şimali Azərbaycanda əlvan metallurgiya sənayesinin inkişafı Alman və Rus kapitalına əsaslanırdı. Şimali Azərbaycanda yüngül və yeyinti sənaye müəssisələri yerli xammal hesabına inkişaf edirdi. Yüngül sənayenin əsas aparıcı sahələrindən biri məhz ipəkçilik idi. Cənubi Qafqazda əsas ipəkçilik mərkəzi isə Nuxa şəhərində yerləşirdi. Rusiyanın toxuculuq sənayesinin artan tələbini ödəmək üçün bu sahə sürətlə inkişaf etdirilirdi. 1861-ci ildə Moskva kapitalistləri Şəkidə böyük ipək fabrika açdılar. Buxar mühərrikləri ilə təchiz edilmiş bu fabrik Avropada ən böyük ipək sarma müəssisəsi idi. Bu fabrik işçilərinin böyük bir hissəsi qadınlardan ibarət idi. İpək emalı sənayesinin inkişafında Azərbaycanlı sahibkarlar da mühüm rol oynayırdılar. Azərbaycanlı sahibkara məxsus fabrikin istehsal etdiyi əla növ ipək beynəlxalq sərgilərdə dəfələrlə qızıl medal almışdı. Pambıqçılığın inkişafı pambıq təmizləmə zavodlarının yaranmasına təkan verdi. Azərbaycanda ilk pambıq təmizləmə zavodu Naxçıvanda açılmışdı. Bununla yanaşı pambıq təmizləmə zavodlarının əksəriyyəti Yezavetpol quberniyasında və Bakı quberniyasında cəmləşmişdi. Azərbaycanın iri sənayeçisi Hacı Zeynalabdin Tağıyev neft sənayesindən əldə etdiyi kapitalın bir hissəsini balıqçılıq, gəmiçilik və toxuculuq sahələrinə yönəltdi. O, 1897-ci ildə lifli maddələrin emalı üzrə Qafqaz Səhmdar Cəmiyyətini yaratdı. Rusiya hökuməti Azərbaycanda xam malı hazır məhsula çevirən müəssisənin açılmasına imkan vermək istəmirdi. Bununla ölkəmizin iqtisadiyyatının müstəmləkəçi mahiyyətini qoruyub saxlamağa çalışırdı. Milli sahibkar Hacı Zeynalabdin Tağıyev isə iqtisadiyyatımızın gələcəyini düşünürdü. Hökumət nümayəndələri onun toxuculuq fabrika açmaq istəyinə mani olmağa çalışırdılar. Buna baxmayaraq Hacı Zeynalabdin Tağıyev 1900-cü ildə ilk toxuculuq fabrikinin açılmasına nail oldu. Bu fabrik Şimali Azərbaycanda hazır məhsul istehsal edən ilk böyük müəssisə idi. Fabriki işə salmaqla Hacı Zeynalabdin Tağıyev Azərbaycan iqtisadiyyatının bir sahəsində Rusiyanın inhisarçı mövqeyini sarsıda bildi. Hacı Zeynalabdin Tağıyevin toxuculuq fabrikinin inşası Azərbaycanda minlərlə işsizliyin işlə
və pulsuz evlə təmin edilməsi demək idi. Fabrik Bakının Əhmədli kəndində işə salınmışdı. Onun nəzdində fəhlə və qulluqçular üçün pulsuz evlər, elektrik stansiyası, ambulatoriya tikilmiş, yaşlı fəhlələr üçün məktəb və kurslar açılmışdı. Hacinabdin Tağıyevin bu fabriki məşhur memar İosif Kaslavski tərəfindən əvvəlcədən vahid istehsal yaşayış kompleksi kimi inşa olunmuşdu. Bu, Bakıda xüsusi planla tikilmiş ilk fəhlə qəsəbəsi idi. 19-cu əsrin sonlarında Bakıda yeyinti sənayesinin un yütmə və çəltik təmizləmə sahələrində kapitalist müəssisələri meydana gəldi. Tütün fabriki, yəni Cənubi Qafqazda tütün fabriklərinin əksəriyyəti məhz Bakıda və Yezavetpol quberniyasında cəmləşmişdi. Şimali Azərbaycanda iqtisadiyyatın sürətli inkişafı yeni nəqliyyat vasitələrinin yaradılmasını tələb edirdi. Bunu nəzərə alan hökumət böyük maliyyə vəsaiti hesabına nəqliyyat sahəsində yeniliklər etdi. 1883-cü ildə Bakıda dəmir yolu vağzalının binası tikildi. Eyni ildə Bakı-Tiflis dəmir yolu inşa edildi. Bu yol Bakını Tiflis-Batum dəmir yolu və Qaradəniz sahili ilə birləşdirdi. 1900-cü ildə Biləcəri, Dərbənd, Petrovs dəmir yolunun çəkilməsi ilə Cənubi Qafqaz dəmir yolu Ümumrusiya dəmir yoluna birləşdirildi. Azərbaycan və bütövlükdə Cənubi Qafqazla Mərkəzi Rusiya arasında müntəzəm nəqliyyat vasitəsi yaradıldı. Bu yollar daxili və xarici ticarətin genişlənməsinə güclü təkan verdi. Dəmir yolları üzərindəki şəhərlər və dəmir yolu stansiyaları tezliklə kapitalist sənayesi və ticarət mərkəzlərinə çevrildi. 19-cu əsrin son rübündə Azərbaycan neftinin mühüm bir hissəsi Xəzər dənizində tanker tipli gəmilər vasitəsilə daşınırdı və dənizdə neft daşıyan həmin gəmilər məhz buxar mühərriki ilə işləyirdi. Rusiyanın bütün dəniz donanmasının daşıdığı yüklərin yarıya qədəri Xəzər dəniz donanmasının payına düşürdü. 19-cu əsrin ikinci yarısında rabitə sahəsində də yeniliklər edildi. 1864-68-ci illərdə Tiflisi, İrəvan, Naxçıvan, Gəncə və Bakı ilə birləşdirən teleqraf xətləri çəkildi. 1879-cu ildə Xəzər dənizinin dibi ilə Bakı-Krasnovoz teleqraf xəttinin çəkilişi başa çatdırıldı. 1886-cı ildə Bakı şəhərində ilk mərkəzləşdirilmiş telefon stansiyası işə salındı. 19-cu əsrin ikinci yarısında Şimali Azərbaycanda daxili ticarətin təşkilində yeni formalar yaranmışdı. Bu formalardan biri də yarmarka idi. İlk yarmarka Bakıda 1887-ci ildə təşkil edilmişdi. Kapitalist ticarətinin təşkilinin daha ali forması isə birja hesab edilirdi. Birja əmtələrin, xam malın, qiymətli kağızların alışı və satışı ilə məşğul olan, vaxtaşırı fəaliyyət göstərən ticarət və topdan satış bazarıdır. Cənubi Qafqazda ilk birja 19-cu əsrin sonunda Bakıda fəaliyyətə başladı. Ticarət kapitalının təmərküzləşməsi ilə bu sahədə ilk inhisarlar Bakıda yarandı. 1897-ci il məlumatına görə Şimali Azərbaycanda əhalisinin sayına görə ən böyük şəhər Bakı idi. Bir neçə on illik ərzində Bakı şəhərində əhalinin sayı 10 dəfəyə yaxın artmışdı. Əhalisinin sayına görə ikinci böyük şəhər isə Gəncə şəhəri idi. Bugünkü dərsimizdə biz sizinlə 19-cu əsrin ikinci yarısında Şimali Azərbaycanda dağ mədən sənayesi, yüngül və yeyinti sənaye sahələri və bununla yanaşı ticarətdə baş vermiş yeniliklərlə tanış olduq. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti dərslərimizi izləməyi unutmayın.